YouTube kanalı ve Instagram izleyicilerimiz, Masazır qəsəbəsi əsas yoldan cəmi 70-80 metr aralıqda asfalt yolda bir sotun içində 3 otaqlı 7 daş kürsülü mənzilimiz satışa çıxmışdı. Mənzilimizin kifayət qədər böyük həyəti var. Belə bir bak qoyulmuşdu. Belə bir padvalı vardı. Geniş padvalı vardı. Yəni burada yığılıb. Bu dəqiqə hal-hazırda qaranlıqdır. Işığını yandırım. Geniş yanır. Burada bankalar zat yığılıb. Gördüyünüz pləkənidir. Qalxın buradan həyəti bir daha göstərim. Bu da ümumi həyətimizin görüntüsüdür. Reşotqa ilə yığılıb. Belə hasarın üstüdə. 3 otaqlıdır. Bu bizim holumuzdur. Bu bizim birinci yataq otağımızdır. Kifayət qədər böyük ölçülərdədir. Gördüyünüz kimi əşyalar deyir, əşyalar da. Pəncərə səyət açılır. Bu bizim sanuzi qovşağımızdır. İkinci yataq otağımızdır. Uşaq otağı kimi nəzərdə tutulub. Bu bizim zalımızdır. İndi isə sizin mətbəxdən tanış edəcəm.